Yox, əlbəttə fiqurlar böyük müharibələrdə, bu cür müharibələrdə heç nə həll eləmir. Burada xalqın iradəsi, geosiyasi vəziyyət, şərait və digər komponentlər də rol oynayır. Yəni Yermak olmayacaq, başqası bu funksiyaları davam etdirəcək. Çünki lider deyil. Bəli, Zelenskinin ən yaxın silahdaşı, dostu olub və elə açıqlamasında da qeyd etdi ki, mən onunla dost olaraq hələ də qalacağam. Amma Yermak çəkilməklə kölgəyə, kənara korrupsiya bitdimi? Və yaxud korrupsiya eşalonunun başında təkcə o mu dayanırdı? Əslində özünün açıqlaması oldu ki, mən çəkinməyimin, məcbur qalmamın səbəbi Zelenski üçün də problem yaratmamaqdır. Çünki bu məsələ ilə kölgə salınır bir növ onda fəaliyyətinə. Ona görə dostluq faktorunu ortaya atır ki, mən dostumu sanki xilas elədim və dost olaraq qalacağıq. Yəni əlbəttə bu cür məsələlərdə bir fiquru sanki qurban verərək bu bütün məsələləri örtbasdır etmək, onun üstündən yumşaq formada keçmək niyyəti vardır. Amma maraqlıdır ki, Zelenskinin tanıyan, onun siyasətinə yaxından maraqlanan və ya onun komandasında olub çıxmış müxtəlif deputatlar və yaxud onun oponentlik edən qüvvələr bugün açıq şəkildə Zelenskini tənqid eləməyə çalışırlar. Tənqid üçün əsaslarda tapırlar və sanki yeni Ukraynanın gələcək şəraiti üçün özlərini hazırlayırlar. Xalq arasında nüfuz toplamaq, bunu seçkilərdə kapitallaşdırmaq niyyətləri vardır ki, yeni formalaşan postmüharibə Ukraynasında Zelenskisiz müəyyən postlara gəlib çıxsınlar və sanki bu Telegram kanallarda yayılan tənqidi, skeptik fikirlərin arxasında bunu oxumaq olur ki, müəyyən formada onlar həm də bir-birlərini taparaq bir müxalif qüvvəyə çevrilməyə çalışırlar. Amma məsələ bundan ibarətdir ki, Zelenskinin seçki dövrü bitsə də, seçki periodu bitsə də, seçkilər keçirilmir. Elə 28 maddəlik sülh planında maddələrdən biri də bəli, 100 gün ərzində seçkinin keçirilməsi ilə bağlı olan tələbidir. Ona görə də bu korrupsiya ilə bağlı söz-söhbətlər, dedikodular və müxtəlif ittihamlar bundan sonra da olacaq. Baxır danışıqların gedişatına. Ukrayna təzyiq üçün korrupsiya məsələsinin hər zaman demokrat qılıncı kimi istifadə edəcək.